Azərbaycan Alp-Himalay dağ qurşağında yerləşir, geosinkronal ərazidir və burada davamlı olaraq qalxma prosesi baş verir. Hətta deyirik ki, Böyük Qafqaz dağları illər üzrə millimetr, santimetr qalxma prosesi gedir. Bu da ki, litosfer havaların toqquşması ilə əlaqələndirilir. Və eyni zamanda Böyük Qafqaz dağları gəlir, gömülür Abşeron yarımadasına yenidən Türkmənistan ərazisi, Orta Asiya davam edir, Tian-Şan, Hindukuş və s. Dənizin səviyyəsinin dəyişməsi məhz tektonik amillərə də diqqət çəkmirmi? Çəkir təbii. Onu biz heç vaxt inkar eləyə bilmərik. Bu fəal, aktiv zonadır, tektonik zonadır. Davam elə gəlmə prosesləri hələ də davam edir. Tektonik proseslər uzun müddətlidir. Və biz bilirik ki, uzun bir dövrdən sonra tektonik təsirlərlə Xəzərin yerində 2 dənə göl qalacaq. Biri Dərbənd çökəkliyinin yerində, biri də Lənkəran çökəkliyinin. Amma bu min illər ərzində baş verən prosesdir. Enməni biz santimetrlə ölçürük, amma dənizin sahildən uzaqlaşması artıq kilometrləri keçib. Bu təxmini neçə kilometrə qədər uzana bilər? Bu sözsüz ki, fərqli ərazilərdir. Misal üçün, Xəzərin şimal hissəsi daha dayazdır deyə, orada daha uzaq məsafələrdir. Bəs Azərbaycan sahillərində təxmini neçə kilometr məsafə dəniz sularının altından quruya çevrilmiş ərazi olacaq. Məsələn, hal-hazırda durduğumuz yer sahildən hardasa bir 2000-2500 metr aralıqdadır. Bəli. Nəzərə alsaq ki, 95-ci ildən indiyə qədər hardasa 2 metr yarım səviyyə düşüb, hal-hazırda 2 kilometr yarıma yaxın biz sahildən aralıqdayıq. Verilən ən kiçik proqnozla 9 metr yaxud 18 metrlə götürsək, müvafiq olaraq 30 kilometrə qədər gedib çıxa bilər. Yəni 30 kilometr hətta. Amma bu sırf bizi demək deyil, Xəzərin müxtəlif sahələrində ola bilər. Yəni biz bu yaxınlarda dənizə getmişdik hansısa bir tədqiqat işinə. Dənizin səviyyəsi o qədər düşmüşdü ki, batimetr xəritələrdən o kalibrovka eləməyə belə deyil, nizamlamağa macal tapmamışdı və biz 300 metr məsafə əvəzinə 7 kilometr piyada yol getdik. Dənizin səviyyəsi sürətlə gedir aşağı.